növbəti nominasiya. Müasir şəhər salmada ən uğurlu tikinti layihəsi. Av Park yaşayış kompleksi. Av Park yaşayış kompleksi. Av Park ölkəmizin daşınmaz əmlak bazarının liderlərindən biridir. Şirkətin həyata keçirdiyi müxtəlif sosial satış kampaniyaları hər zaman ilk və yenilikləri ilə daşınmaz əmlak bazarında satış strategiyasının dəyişməsinə təsir edə bilir. Gənc ailələr üçün gələcək sərmayə layihəsi ərazisi kimi özünü bəyan edən Av Park yaşayış kompleksi regionda nümunəvi şəhərsalma layihəsidir. Kompleksin ərazisində idman, təhsil, sağlamlıq, istirahət və asudə vaxtın səmərəli təşkilini özündə birləşdirən müasir üslublu və texnoloji yeniliklərlə təchiz edilmiş xidmət müəssisələri fəaliyyət göstərir. Regional tikinti şirkətləri arasında ən böyük və komfort yaşayış kompleksi olmaqla yanaşı, həm də vergi rekordunu qıran AF İnşaat Məhdud Məsuliyyətli Cəmiyyəti ən böyük vergi ödəyicilərindən biridir. Fəxrlə bəyan etmək olar ki, AF Park müasir şəhərsalma üslublu ən uğurlu tikinti layihəsi olaraq özünü təsdiq edib. Mükafatı qəbul etmək üçün səhnəyə AF Park şirkətinin prezidenti cənab Tofiq Eydərov dəvət olunub. Mükafatı bizə təqdim etdiyinə görə Consulting Business Journal'ın bütün əməkdaşlarına və rəhbərliyinə təşəkkür edirik. Av Park layihəsi biz regionlarda nəzərdə tutduğumuz üçün bu günləri mən arzu edərdim ki, Av Park layihəsi tezliklə bizim Qarabağımızda, gözəl güşələrimizdə inşa edilsin və ondan sonra da yenidən, məsələn üçün, bizim şirkətin mükafatlara bu layiq olmasını biz əsl mükafat kimi qəbul edərdik. Növbəti nominasiya İlin İdman Klubu. Zirvə International Sport Clubs. Zirvə International Sport Clubs, peşəkar idmançılar tərəfindən idmanın bütün növlərinin inkişaf etdirilməsi və sağlam həyat tərzinin aşılanması məqsədi ilə 2006-cı ildə təsis edilib. Zirvə İdman Klubunun adı ümummilli lider Heydər Əliyevin idmançılarla görüşlərinin birində səsləndirdiyi "Mən sizləri həmişə zirvələrdə görmək istəyirəm" sözündən ilhamlanaraq idman ustası 1996-cı il Atlanta Olimpiadasının iştirakçısı Tofiq Heydərov tərəfindən qoyulub. Azərbaycan idmanının lider klublarından biri, ağır atletikanın isə uğur lokomotivi olan bu klub 2014-cü ildə 12 ölkədə öz filiallarını açaraq planetar bir layihəyə çevrilib. Mərkəzi binası Xırdalan şəhərində. Ki Av Park yaşayış kompleksi olan Zirvənin Azərbaycanın bölgələrində də klubları fəaliyyət göstərir. Getirmələri hər il orta hesabla 30-dan çox medal qazanan klub 2015-ci ildə ağır atletika üzrə Avropa və dünya çempionatlarında 23-ü qızıl, 12-si gümüş və 11-i bürünc olmaqla ümumilikdə 46 medala layiq görülüb, 2 Avropa və 1 dünya rekordu müəyyən edib. Beləliklə, mükafatı qəbul etmək üçün səhnəyə klubun direktoru cənab Rizvan Rəsulov dəvət olunur. Consulting Business jurnalının təhsillərinə öz minnətdarlığımı bildirirəm ki, bizi bu mükafata layiq görüb. Sağ olun. Dünya Azərbaycanlı Həmlər Günü və Yeni İl Bayramı münasibətilə hər birinizi və hər birinizin ailəsini təbrik edirəm.